görürsən? Ağza doğru, ayı. Mərətə qalmış. Cəhənnəmə doğur. Görə doğur. Doğmağa vaxt tapıb. Damazlığı kəsilmiş. Uyduxsun. Kəsib ətliyə verəcəm. Ağcanı? Hə, ağcanı. Eləməsəm. Eləməsəm. Qəbrimə çaqqal daraşsın. Sən yıxıl yat. Gözün aydın. Ağdan da doğdu. Nədir? Uşaqsan bəy, hə? Nağıl eşitməmiş yata bilmirsən, hə? Yaxşı, yaxşı, qulağa. Biri varmış, biri yoxmuş. Bir, deyəsən, soyuq tutdun məni. Zəhrim var. Bir cavan kölçü varmış. Günlərin bir günü gedir çölü gəzməyə. Az gedir, çox gedir. Gəlib çatır saldaşın yanına. Sal daşın yanında uzanıb mürgülüyür. Birazdan hardansa bir quş peyda olur. Quş uçur, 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 gəlib qonur daşın üstünə. Sonra dönüb olur gözəl bir qız. Qız çölçüdən soruşur. Adın nədir? Adım? Hə, adım. Heçnə. Bəs səni necə çağırırlar? Heçnəcəm. Mənimsə adım Qumrudur. Uşaq vaxtı nənəm məni Şanabibi çağırardı. Belə bir quş var. Görmüsən? Hə, görmüşəm. Bəs o quşun nağılını eşitmisən? Yox, sən lan köksən. Ulu, bəs mənim adım nədir? Adın? Hə də, mənim adım. Çölçü.
Bəs mənim öz adım yoxdur? Sən çölçüsən. Ağca, bax bu duz, bu da çörək. Bu duz çörəyə and içirəm.
Thank you.
Yaxşıdır. Axı sən... Tökmə zəhərləmə. Axı sən söz vermişdin ki, evlənəcəyik. Mən sənə dedim axı. İndi bu mümkün deyil. O ki qaldı sənin şübhələrinə. Bəlkə heç nə yoxdur. Lap olsa da. Gedər ya kim? Sən nə danışırsan? Axı sən... Həmişəki kimi hər şey şişirdirsən. Bəsdir. Qələk eləmək başını salaşağı, namaz qılan uşaqsın. Görmüşsən, namirəndir. Bu nə idi belə? Bas çölçüdür də, bütün günün toz torpaqda işələnir. Bunlara bax, belədir. Qocalı da bir şey deyil. İkiniz davanda olsun. Qolunuza qüvvət, abala. Sağ ol, Aqsaqqal, sağ ol. Məşədi, halal olsun bu işçilərə. Belə geçsə inşallah. Tez qararlar işlərini. Allah şərindir. Çox şükür ki, mənə də bu təzə məsciddə ibadət eləmək qismət. Ay usta, yorulmayasan. Çox sağ olun. Allah namazınızı qəbul eləsin. Çox sağ olun. Sağ ol, sağ ol. Abala, aya, palçıq nə oldu bə? Bu dəqiqə, bu dəqiqə. Yaxşıdır, yaxşıdır. Tələsmə. Hı-hı. Ay, sağ ol. Allah rəhmət eləsin bunu. Rəhmətlik yaxşı kişi idi. Allah rəhmət eləsin. Bax, beləcə öyrənirsən yavaş-yavaş. Hə. Bax belə, tərtəmiz. Əşhədu ən la ilahə illəllah vəhdəhu la şərikə ləh. Allahu əkbar. Allahümme salli alə Muhammed və ali Muhammed. Allahu əkbar. Allahümme qfir lil mu'minin vəl mu'minat. Allahu əkbar. Allahümme qfir li hazəl meyyit. Allahu ekber. Allahu ekber. Allahumme salli ala Muhammedin ve ali Muhammed bi hakki Muhammedin ve alihi ve bi hakki suretil mübareketil Fatiha. Allahumme salli ala Muhammed. Dedim ah sana.
O məsələ bitdi. Evlənmək söhbətini yadından çıxar. Əclafım, bir əclaf. Bir qeyrət. Alçaq. Ara, dayan. Şərəfsiz. Alçaq. Tüpürümü sənə də. Sənin başınla da. Alçaq, bundan. Kişinin qızı ər istəyir. Amma hər şeyi bilir. Kimə lazımsa sən. Kim indalacaq səni? Kim? Axı, hara gedəcəksən? Hara? Hə? Ora, uğraş! Ağzını təmiz saxla, itin küçüyü. Keç otur, maşına başa salım səni, qancı. Rədd ol! Bu! Sənin ulu... Belə... Sən nə cancı? Dayan. Dayan deyirəm sənə, qancı. Dayan! Öldürəcəm səni. Öldürəcəm! Hey!
Thank you.
Bilirsən, şəhərə yolum düşəndə avtobusun pəncərəsindən həmişə çölə baxardım. Çöldən, bu kölkosdan çox xoşum gəlirdi. Nəvələrə də lap heyran olardım. Fikirləşirdim ki, kaş çöldə yaşayaydım qaraçılar kimi. İndi bilirəm çöl nədir. Nəvələr də adicə iyili qoxulu heyvanlardır. Get buradan. Bağışla, mən elə demək istəmirdim. Su gətirərəm, daxmanı yığışdıraram. Get dedim sənə. Ara gedim. Yerim yoxdur. Ben geldim.
Bəs mənim dəvəm.
Dəstələri gətir. Orada içəridədir. Biri varmış, biri yokmuş. Bir çölcü varmış. Bir gün çölcü gedir çölü gəzməyə. Yuxudur, saldaşın kölgəsində yatır. Bir quş peyda olur. Qızın da, quşun da adı Şana Pipi olur. Mənim də adım Şana Pipi idi. Nənəm belə çağırardı. Mən baxıram başına, dönün, nənəm, gəl.
Maşallah, maşallah, gül kimidir. O kız döyümü geçe gündüz yüvürden düşmüdür. O ne? Az yüvürden düşü derya miniklerden de düşüp kalkıra minik gibi. Değil mi, değil mi? Üstünü düzen. Allah rəhmət eləsin. Ulu yaxşı kişi idi. Halal adam idi. Elə sən də halal adama oxşayırsan. Yığılmış yunun qiyməti başqadır. Al bunu. Qoy halallıq olsun. Gəl. Edə sənin bu halalına da halal olsun. Yaxşı arvad evin bir bərəkətini beşiyindir. Aşı qoydum demə. Biri varmış.
biri yoxmuş. Çöldə yaşayan bir səyyad varmış. Ufuflarmış, quş-quşlarmış. Səyyadın çox gözəl arvadı varmış. Aydan arı, sudan durum. Hər axşam oturarmış daxmanın qabağında, tökərmiş çiyninə qulac-qulac saçlarını, ərinin bağışladığı gümüş şanayla darayarmış. Hər gələn səsə odu, odu deyə ərinin dönəcəyi günləri sayarmış. Oylatın bir köxası da varmış. Əzazil, haramzada. Sən demə göz qoyub səyyadın arvadına. Bir gecə alır onun başının üstünü. Arvad hay alvarır, hay yaxarır. Xeyri olmur. Səyyadın bədnam olmuş arvadı. Göylərə əl açır. Allahım, məni qaradaşa döndər. Allah ona rəhm eləyir, quşa döndərir. Başında da şanası. Adamlar buna görə ona şana pipi deyirlər. O quş hələ də çöllərdə öz səyyadını axtarır. Gedim aşı gətirim. Əcəb qutaqlıqdır. Mən burada başım taraqdır. Hə, qancıq. Elə bilirdin, tapmayacam səni. Ooo, təzə bəl. Üzvü görək, axır ki biz sənlə görüşdük. Nədir, gözləmirdin? Uşaqlar, o heç bizdən qorxmur. Kişidir bu. Ona elə gəlir ki, o qancığın qarnındakı bundandır. Yox, çölçü sən ki çölçü. Onun qarnını bax bu lələşin dombaldıb. İndi bildin sən kimsən? Ay, oğraş. İndi biz sənə başa salarıq. Başqasının artığına göz dikmək nə deməkdir? Çölçü. Rədd olun burdan! Qudurub bu qancıq. Quduza dönüb. Gedək, oturun maşına. Tez, tez! Thank you.
Ah!